Salam. Günün ən nəzərə çarpan və önəmli mövzusunu müzakirəsi ilə nəzər nöqtəsi efirdədir. Bugün mövzumuz çap mediasının yeni durumda üzləşdiyi problemlər, çətinliklər və təbii ki, onun sonraki aqibətidir. Qonaqlarımız isə bu vəziyyətdə hamıdan çox narahat olan kəslərdir. Rauf Arifoğlu, Abbasov, əməkdar jurnalist, Azərbaycan Texnologiya Universitetini və Qərb Universitetini bitirib. 1989-cu ildə isə Yeni Müsavat qəzetinin əsasını qoyub. Hazırda Yeni Müsavat media qrupunun təsisçisi və baş redaktorudur. Akif Aşırlı Vəliyev, Bakı Dövlət Universitetinin Tarix Fakültəsini bitirib. 7 gün və müxalifət qəzetlərində çalışıb. 1996-cı ildə Şərq qəzetini təsis edib. Hazırda Şərqin baş redaktorudur. Jurnalistikanın inkişafında xidmətlərinə görə Tərəqqi medalı ilə mükafatlandırılıb. Xoş gəlmişsiniz. Sağ olun. Əvvəldə istərdim qısaca durumu bizə anladasınız. Nələr baş verir? Yəni bizim durumumuz ölkənin və ümumiyyətlə qlobal götürdükdə dünyanın üzləşdiyi problemdən qaynaqlanır. Və ölkədə də Azərbaycanda da manatın devalvasiyasından, təkrar devalvasiyasından doğan bir gərginlik yaşayırıq. Çünki biz istehsalçıyıq, qəzet istehsal edirik. Onu da yerli valyuta ilə satırıq oxucuya. Reklam fəaliyyətini, başqa münasibətlər, iqtisadi münasibətlər sistemini hamısını manatla həyata keçirir və biz bir günün içərisində %50% kiçildik. Pullarımız alasıydıq, o satışdan gələn pullar qaydası, redaksiya qaydan məbləq kiçildi. Reklam anlaşmalarımız vardı, manatla həyata keçirmişdik. Onlar öz dəyərini qeyb etdi. Əməkdaşlar maaş alırdılar, bəlli bir sistem var idi. O maaş əsasında maliyyə kredit sisteminə uyğun həyat düzəni qurmuşdular, kredit götürmüşdülər banklardan. O vəziyyət dəyişdi. Təxminən Azərbaycan mediasında mini fəlakət durumu yaşanır. Biz elə bir böyük korporasiya deyilik, media holding deyilik ki, bizim milyardlarımız ola, başqa sahədən gəlirlərimiz ola və biz onun bu təlatümün qarşısında dayana bilək. Biz çox kövrək bir vəziyyətdə olan media qruplarıyıq və dinləyicilərə, hər kəsə məlumat verirəm ki, Azərbaycan mətbuatı ənənəvi mediasını, çap mediasını, print medianı itirə bilər. Yəni, biz uzun bir mübarizə və var olma, təkmilləşmə mərhələsini keçmiş şəxslər olaraq artıq o həddə gəlib çatmışıq ki, biz qara-qara düşünürük ki, əcaba bizim bir neçə ay sonraki durumumuz olacaqmı? Ümumiyyətlə, çap mediası olacaqmı Azərbaycanda? Akif, siz də mi qara-qara düşünürsünüz? Təbii, ümumiyyətlə, qara-qara düşünmürəm. Sadəcə, yəni, vəziyyət heç də, yəni, niçbin olmağa əsas vermir. Heç də ağ deyil. Təbii, yəni ki, manatın məzənnəsinin aşağı deyilməsi və kağızın qiymətinin artması və mətbəx xərclərinin 50% təqribən kağızın qiymətinin artması nəzərdə tutulub. Hələ real deyil. Mətbəx xərcləri nə qədər? 25% mətbəx xərclərinin artması. Real, özür istəyirəm, mən dəqiq rəqəm almışam. 380 manat qalxıb keçə aya nisbətdə. 380 manat tonda. 750 manat ta alırdıq, 1130 manata qalxıb. Rəsmi olaraq. Təbii, yəni ki, bir tonun artıq qiyməti 1300 dedinizdə 1350. 380 manat artıq. 1130 manat. 1130 manat. Əsas faiz göstəricisi yəni önəmlidir. Yəni nə dərəcədə vəziyyət dramatikləşib belə deyək. Əlbəttə, yəni vəziyyət dediyim kimi ürək açan deyil və işçilərin əmək haqqı və qonorar sistemini də bura əlavə eləsək və jurnalistlər də təbii ki, cəmiyyətin ən aktiv təbəqələrdir. Onların da ailəsi var, evlatları var və bazar, belə deyək ki, onlar da bazara gedir, ən azından toya dəvət olunur. Və təbii ki, yəni bu qiymət artımının fonunda onların maaşının və qonorarının artması məsələsi də gündəmdədir. Əlbəttə, yəni ki, çox çətindir, ağırdır. Yəni, proqnoz vermək bir qədər çətindir. Amma bu, belə deyək, bədmin proqnozları vermək mümkün idi və zaman-zaman siz bu problemləri yaşaya-yaşaya gəlmişdiniz. 90-cı illərdə biz çox problemlər, 90-cı illərin ortalarında çox ciddi problemlərlə üzləşmişdik. Hətta həmən dönəmdə də inflyasiya sürətlə
artırdı və belə deyək ki, hətta axşam yatıb səhər dururduq ki, manat öz qüvvəsini o vaxt üçün rubl. Bəli, itiribdi. Amma o zaman rəqabət yox idi, belə deyək, elektron kütləvi informasiya vasitələri yox idi. Dizimizin üstündə Azərbaycan nəşriyyatının koridorlarında qəzet çıxarmağa nail olduq da. Yəni qəzetləri yaşatdıq, çap mətbuatını yaşatdıq və çap mətbuatının yaşanması üçün bugün yəni elə vəziyyət tükənməz halda da deyil. Bunun üçün müəyyən mənada həm özümüz çalışmalı və vəziyyəti düzəldəcək addımlar atmalıyıq. Aydındır. Amma düşünürəm ki, sizi yaşadan həm də oxucular idi. Çünki oxucunun digər məlumat qaynağı yox idi. Eləmi? Və mən bayaqları sizləri təqdim eləyəndə söylədim ki, situasiyada ən çox narahat olmalı olacaq şəxslər baş redaktorlardır. Necə bilirsiniz? Bəlkə oxucu daha çox narahatdır bu situasiyada. Necədir vəziyyət oxucuyla? Oxucu məlumatlı deyil, amma onun narahat eləyəcək geçək faktlardan biri odur ki, biz qazetlərin qiymətini qaldırmaq məcburiyyətindəyik. Çünki hər şeyin qiyməti qalxır. Bilirsiniz ki, oxucu Azərbaycan vətəndaşıdır, o dükanlara gedir, çörək alır, başqa məmulatlar alır və hər gün görür ki, hər şeyin qiyməti qalxıb. Hazırda benzinin, işığın qiymətindən başqa hər şey demək olar ki, qalxıb və biz də Azərbaycan kağız istehsal etmir. Öz kağızımızı dollara Rusiyadan alıb gətiririk və orada qiymətlər qalxıb. Biz oxucu onu dərhal hiss eləyir ki, biz artıq qazetin qiymətini 10 qəpik qaldırmışıq. Amma indiki vəziyyətdə ancaq 1 manat olsa qazet özünü xilas eləyə bilir və təbii ki, qazetlər olmayacaqsa print media öz yerini elektron media buraxmaq məcburiyyətində qalacaqsa bu bizim üçün dəhşət senarisidir, açığı deyim sizə. Onda oxucu təbii ki, o qazet oxuyan kəsim var ya, bu alır əlində vərəqləyir ləzzətlə 30 ildir, 40 ildir, bəlkə də bir az azdır. O kəsim narahat olacaq təbii ki, öz qazetini görməyəcək. Bu onun həyatından və onun mədəni davranışlarından bir parça əskiləcək. Çap mediyası hansı aqibətlə üzləşəcək? Bayaq Akif bəy söylədi ki, hələ ümid yeri var. Mən sizə deyim, Açıq Söz qəzetini mən tədqiq edirəm. 1915-18-ci ildə nəşr olunmuş bir qəzetdir və o qəzetin 1915-ci ilin ilk saylarında, yəni hər ayda belə deyək ki, bir neçə dəfə elan verilirdi ki, qəzet kağızının qiymətinin bahalaşmasından əlaqədar biz kiçik formata keçid həyata keçirəcəyik, qəzetin qiyməti artacaq, yaxud da o sətirlər arası məsafəni qısaltmaqla ümumən redaksiyaya daxil olan yazıları dərc eləyəcəyik. Dediyim kimi, 140 illik mətbuatın həyatında çox, yəni bu çap mətbuatın həyatında çox gərginliklər, çox çətinliklər olub və mən hesab edirəm ki, yenə deyirəm ki, ümid var. Ümid nəyədir? Ümid yenə oxucularadır. Yəni, yenə çap mətbuatına, klasik mətbuata güvənən xeyli sayda oxucu kontingenti var. Bu əyalətlərdə də belədir, Bakıda da belədir. Sadəcə biz yenə oxucuların ayağına getməyə məcburuyuq. Onda belə çıxır ki, satış qəzetləri xilas edə bilər. Yaxşı, onda görək... Yəni, reklam bazarı olmadığı təqdirdə yeganə bizim ümidimiz qəzetlərin satışınadır. Yəni, alternativ qaynaqlar olmadığı halda satışa ümid etmək olar. Amma satış nə dərəcədə özünü doğruldur? Bugün satışlama qəzetlər mövcuddur. Siz, vəziyyət yalnız media böhranı olsaydı, biz ümumi qlobal olaraq vəziyyətdən çıxma yolları haqqında danışa bilərik. Axı, oxucu da daxil olmaqla, reklam verən də daxil olmaqla, bizə sayta girib internetdən istifadə edən daxil olmaqla hər kəsin problemidir bu. Hər kəs də kiçilmə gedir maddi cəhətdən. O ödəmə imkanları azalır. Oxucunun, dinləyicinin internet alma, kağız çap versiyasını alma imkanları, reklam vermə imkanları kiçilir. Mən də razıyam. Yəni, biz bu vəziyyətdən, mənim artıq 27-ci ilimdir mediyada gedir qazet redaktoru kimi. Çox böhranlar görmüşəm. Təbii, bunu da adladacaq. Amma bu böhranları biz elə bütün həyatımız boyumu yaşamalıyıq. Axı, ölkəmiz güclüdür, dövlət zəngindir. Və bu manat devalvasiyasından çoxlarına elə gəlir ki,
Azərbaycan dövləti zəifləyib. Əksinə, dövlətin bütün pulları valyutadadır. Azərbaycan dövləti buradan varlanıb, əhali kiçilib və əhalinin imkanları zəifləyib. Çünki bizim neft pulları, 40 milyardın üstündə olan pullar, dollarda, euroda, başqa dünya valyutasındakı olan Azərbaycan manatına nisbətən güclənib. Azərbaycan manatı bir il ərzində 103% kiçilib. Dövlət bütün ödəmə imkanları daha böyüyüb, daha genişlənib. Büdcəni doldurma imkanları, bizdə büdcədən ayrılan yardım imkanlarını böyütmə imkanları daha da güclənibdir. Düşünün, biz tutaq ki, dövlətin prezident yanında kütləvi informasiya vasitələrinə dəstək fondundan ildə 120 min manat dəstək alırıq. O keçən bu vaxtı 150 min dollar idi. İndi isə o 60 min dollara başa gəlir dövlətə. Yəni bu dərəcədə bir nüanslar var ki, o müəyyən bir yerləri dövlət də qapıya bilər. Çünki informasiya məkanının boşluğu çox ciddi bir informasiya təhlükəsizliyi məsələsini ortaya çıxarır. Niyə hər şey məhz Akif Haşırlı'nın, Rauf Arifoğlu'nun, başqa qəzet redaktorlarının çiynində və fədakarlığında olmalıdır? Bir qədər də dövlətimizin fədakarlığını istəyir və elə yeri gəlmişkən mən deyim burada efirə də geçsin. Bizim satış, qışda xüsusilə satış məkanlarımız var idi metro stansiyalarında. O satışı yığışdırıblar Tağı Əhmədovun zamanından. Tağı Əhmədov yığışdırdı və getdi. Biz gündə 3 min nüsxə qəzet satırdıq. Ayda 90 min nüsxə yeni müsavaq qəzeti satılırdı. Nominala vuranda bu 45 min manat ayda pul deməkdir. Nominal qiyməti 45 min manat. Qaynaq orada. İndi biz oradan sata bilmək, onu geriyə döndərə bilsək. Metrodan o zaman hər şey yığışdırıldı. Paltar satışı, ayaqqabı satışı, hər şey. Hamısı yığışdırıldı, qəzetlər yığışdırıldı. İndi hamısı qayıdıb qəzetdən başqa. Hər şey, alt paltarı da satırlar, üst paltarı da satırlar, ayaqqabı da satırlar, hər şey satırlar. Yalnız qəzetin qayıtması o yaddan çıxıb ki. O da yollardan biri də odur ki, o Bakı hakimiyyəti, Bakı meriyası o addımı atsın redaksiyalarla bərabər və təxminən 200 Azərbaycan vətəndaşı iş yeri qazanır. Bax, 200 işini itirmiş vətəndaşı mən işə cəlb eləyə bilərəm. Mən 200 satıcı qismində metrolarımız böyükdür, genişdir. Orada milyonlarla insan keçir gedir ay ərzində. Orada 100 minlərlə qəzet satılırdı. Bu ticarətdir. Bu yəni, qan damarlarının işləməsi deməkdir. Bax, anti-böhran proqramlarından biri də budur. Bizim də özümüzün ehtiyatda böhran proqramlarımız təbii ki var. Anti-böhran proqramlarımız təbii ki var. Çap xərclərinin artması və kağızın qiymətinin 2 dəfə bahalanması qəzetləri müflis edəcəkmi, yoxsa çıxış yolu var? Bu barədə bir qədər sonra.